sevgilim, mən öləndə bir küncdə xısın xısın ağlayacaqsan sən. Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyəm gözündən. Ağla heyranım, ağla. Ağla qurbanım, ağla. Evdə qonaqlar olsa çıxıb eşiyə ağla. Gözlə hamı gedəndə yorğan döşəkdə ağla. İnanma aləmin sözünə bir cəkərən. De Vaqif ölməli idi. Gəl öldün haq yerə. Sevgilim, mən öləndə, xəbər sənə gələndə, düşmən gözü güləndə, ağla. Qurbanım, ağla. Ağla. Mən ölüm, ağla.